Vəleykum əssalam və rahmetullah. Qardaş ovsun barədə, ruqya barədə soruşur və sual verir ki, o Quran oxunacaq suya nəsə qatılmalıdır, nəyinsə qatılmağı şərt deyil. Önəmli olan budur ki, o Quran oxuyacaq adam düzgün Quran oxumağı bacarsın. Yəni, hərflərin haqqını ödəsin, təcvidi, qirayəti yerində olsun. Yəni, düzgün Quran oxuyan olsun. Hətta Allahın izni ilə oxuduğu Quranda, o qirayətində fayda və bərəkət olsun. Bu bir. Və ikincisi, rüqya edəcək və rüqya olunacaq adam. Fərqi yoxdur, ola bilsin bu rüqya, bu ofsun, bu seyir, bu cadu, bu insanın özü ilə əlaqəli ola bilər. Və ya insanın övladları ilə, və ya evi ilə, mülkü ilə fərq etməz. İnsan gərək bu məsələdə ixlaslı ola. Çünki ixlas hər bir xeyrin əsasıdır. Və bilməlidir ki, xeyr Allahın əlindədir. O sehirdir, o cadudur. Bunlar Allahın izni olmadan heç kəsə zərər verə bilməzlər. Necə ki, Allah Azza və Cəllə Bəqərə surəsində 102-ci ayədə Seyr barədə danışır və buyurur ki, فَيَتَعَلَّمُونَ مِنْهُمَا مَا يُفَرِّقُونَ بِهِ بَيْنَ الْمَرْءِ وَزَوْجِ Onlar bununla, yəni bu seyr vasitəsilə, qadınla kişinin arasını ayıracaq şeyləri öyrənirdilər. Yəni seyr, hətta qadınla kişini bir-birindən ayıra bilər. Və lakin, fikir verin, Allah Azza və Cəllə ayədən sonra nə buyurur? وَمَا هُمْ بِضَارِّينَ بِهِ مِنْ أَحَدٍ إِلَّا بِإِذْنِ اللَّهِ Onlar Allahın izni olmadan bununla heç kəsə zərər verə bilməzlər. Yəni, hər şey Allahın izni ilə olur. Və şək yoxdur ki, Allahdan gələn xeyirdir. Və ona görə insan daima dilini Allahın zikri ilə və istiğfarla nəm saxlamalı. Allahdan gələcək o xeyri diləməli. Və bu məsələdə, bəli, müəyyən şəri səbəblərdən yapışsa belə, Yenə də əsas olan Allaha təvəkkülü unutmamalıdır. Bilməlidir ki, hər şey Allahın izni ilə olur. Allahın izni olmadan heç kəs, heç kəsə zərrə qədər belə olsun zərər verə bilməz. Və üçüncü məsləhətim bu məsələdə qardaşlara budur ki, qardaşlar gərək bu sehir, cadu, bu şeyləri çox şişirtməyə. Hətta ola bilsin həqiqətdə sənə doğrudan da sehir olunubsa, Sənin bu sehri şişirtməməyin, böyütməməyin və bu məsələdə Rəbbivə sığınmağın, sakin, təmkinli, səbirli olmağın, Allaha təvəkkül etməyin bu bəlanın tez sovuşub gedməsinə böyük zəmin yaradır. Və doğrusunu Allah bilir. Və sallallahu alə Muhammedin və alə alihi və səhbihi və səllim.